Qəbələdə müxtəlif növ heyvanlarda quduzluq və qarayara xəstəliyinə qarşı peyvəntləmə həyata keçirilib. (2020-ci ildə baytarlıq mərkəzləri tərəfindən heyvanlara tətbiq ediləcək müayinə və müalicə tədbirləri artıq işlənib hazırlanıb. Bu məqsədlə Qəbələdə heyvanlara baxış keçirilib. Müxtəlif fermalarda olan əsasən iri və xırda buynuzlu, iki dırnaqlı heyvanlara xəstəliklərə qarşı iynələr vurulub. Quduzluq təhlükəsi ola biləcək, sahibsiz və küçə itlərinə də peyvəndlər vurulub. Vaxtı-vaxtı ilə vaksinlər gəlib vururlar, qara yaraya, itlərimizə quduzluğa qarşı iynə vururlar. Soyuq zəncir prinsipi ilə aparılan müayinə-müalicə tədbirləri zamanı 11 min baş iri buynuzlu, 1000 baş tək dırnaqlı heyvana iynələr vurulub. Eyni zamanda 1200 başdan artıq it quduzluğa qarşı peyvəndlənib. Baytarlıq İdarəsinin baş həkimi mövsümlə əlaqədar olaraq insanlara səslənib, onları diqqətli olmağa çağırıb. Tədbirlərdən yayınmayın, baytar həkimlərindən yaxın olun. Sürü Əliyeva, Vahid Fəxri, Spoes, Qəbələ.